Salam əziz izləyicilər. Kanalıma xoş gəlmisiniz. Bu gün sizlerle yup yumuşaq bolkunun hazırlanmasını bölüşəcəyəm. Mən öncədən xəmiri hazırlamışam. Demək, xəmir üçün bizə lazım olan ərzaqlar: 1 stəkan yarım süd, 1 çay qaşığı maya, 1 stəkan şəkər tozu, 1 çay qaşığı duz, 1 stəkan duru yağı. 3 yemək qaşığı qatıq, 2 yumurta, sarısını üzəri üçün saxlayırıq, ağını isə xəmirə əşdiririk. Və 9 stəkana yaxın 10. Təxmini 2 kiloğa yaxın ol gedir. Demək, xəmirimizi yoğururuq, yumşaq xəmir yoğururuq, 2 saat dinlənməyə qoyuruq. Xəmirimizi 2 saat açılmağa qoyduqdan sonra xəmiri götürüb kündələri ayırırıq. Mən 28 santimetrlik ölçüsündə bir forma götürdüm. Onun içərinə məndə hardasa 16 ədəd kündə getdi. Kündələrimizi hazırlayıb bu formağın içinə qoyuruq və 20 dəqiqəyə yaxın təzədən kündələri köpməyə qoyuruq. 20 dəqiqə keşlikdən sonra biz kündələrimizin içinə istədiyiniz cəmi hazırlayıb içinə qoya bilərsiniz. Mən alma cəmi istifadə etdim. İşlərnə alma cəmi qoyduqdan sonra kündələrimizi gördüyünüz kimi bir-birinin qırağına gül formasında yığıb yenidən 20 dəqiqə dinləndirdikdən sonra üzərinə yumurtanın sarısını çəkib 160-170 dərəcəli sobada bişiririk də gördüyünüz kimi çox yumşaq bir bolkalıdır. Üzərinə də istəsəz umac eləyə bilərsiz. Mənim kimi mən adi yağla 3 2 yemək qaşığı undan 1 yemək qaşığı yağı əlimlə umac halına gətirib üzərinə səpirləşdim. Bu gördüyünüz içə ikinci bulku formasıdır orta ölçüdə kündəmizi gördüyünüz kimi bıçaqla qıraqlarını çərtib kepenək forması veririk və listlərə yığırıq. Listlər yığıldıqdan sonra üzərinə yumurtanın sarısı ilə yumurtanın sarısını çəkdikdən sonra 160 dərəcəli sobada üzəri qızarana qədər bişiririk. İndi isə 3-cü buklunun formasına keçək. 3-cü bukluda gündə hazırlayırıq, gündənə əlimizlə və ya oxloq köməliyini açırıq. Üzərinə kərə yağıını aşırdıqdan sonra üzərinə kərə yağı çəkirik və orta hissəsindən uzunvari şəkər tozu səpirik. Və gördüyünüz kimi hazırlayıb qırğalarını bıçağı ilə çərtib yarpaq şəkli veririk. Eyni qaydada bu qondu üzərinə yumurtanın sarısını çəkib sobada üzəri qızarana qədər bişiririk. İndi isə keçək sonuncu 4-cü blokunun formasına bu bu kündə fırda kündələr hazırlayırıq. Hazırladığımız kündəni 20 dəqiqə ə, digər kündələr kimi 20 dəqiqə yenidən saxladıb köpdürürük. 20 dəqiqədən sonra gördüyünüz kimi oxluqla açırıq və arasını yağlayırıq. Yağladıqdan sonra üzərinə şəkər tozu səpirik və rulo kimi bükürük. Sonra isə ikiqat edib aşağı hissədən biraz saxlayıb uzunvari çəkdirib ürək forması verdik. Bunu da bu bukunu da eyni qaydada 160 dərəcəli sobada qızdırıb bişiririk. Üzəri qızarana qədər. Bu qədər əziz izləyicilərim, sağ olun, sağlamlıqla qalın.